Hər vaxtınız xeyir olsun. Hazırda biz Tərtər rayonu işğaldan azad edilmiş Talış kəndindəyik. Bəli, bu gün ölkədə bütün hər yerdə müqəddəs Qurban Bayramı qeyd edilir. Elə işğaldan azad edilmiş ərazilərimizdə də 30 il sonra ilk dəfə qurbanlar kəsilir. Ona görə də biz Talış kəndindəyik. Talış kəndində Qarabağ İqtisadi rayonundan daxil olan işğaldan azad edilmiş ərazilərimizdə prezident xüsusi nümayəndəliyinin Qarabağ İqtisadi rayonunda bərpa tikinti və idarə etmə xidmətinin eləcə də Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin birgə təşkilatçılığı ilə Talış kəndində qurban kəsiləcək və ailələrə paylanılacaq. Bunun üçün Qida Təhlükəsizliyi Agentliyi tərəfindən çadır qurulub və səyyar laboratoriya gətirilib bura və Talış kəndində yaşayan 20 ailəyə 90 nəfərə qurban kəsilib paylanılacaq və biz də buradan başda bu torpaqların azad olunmasında canından keçən şəhid ailələrinin üzvləri başda olmaqla bütün xalqımızı müqəddəs Qurban Bayramı münasibətilə təbrik edirik. Əlbəttə ki, bu çox qürur vericidir. Çünki 30 il, illər boyu daim arzusunda olmuşuq ki, öz müqəddəs bayramlarımızı da işğaldan azad edilmiş ərazilərimizdə keçirdək və o gün, bu gündür biz artıq azad edilmiş ərazilərimizdə digər bayramlarımız kimi qurban bayramlarında qeyd edirik. Bu ərazilərimizdə qurbanlar kəsilir. Kənd sakinləri, bura köçmüş əhali bugün münasibəti ilə çox sevinclidirlər. Çünki onlar uzun illərdir bugünün həsrətində idilər. Necə ki, Tərtərin işğaldan azad edilmiş Talış kəndində, eləcə də Zəngilan rayonunda Ağalı kəndində, Laçın şəhərində bugün qurbanlar kəsilir. İnşallah ki, növbəti yaxın vaxtlarda bütün işğaldan azad edilmiş ərazilərimizə əhali qayıdar və onlar bütün bayramlarını, eləcə də bu müqəddəs Qurban Bayramını öz evlərində, öz yurtlarında, öz yuvalarında qeyd edərlər. Və qeyd etdiyim kimi, bir neçə dəqiqə sonra artıq qurban kəsiləcək. Bir ədəd iri buynuzlu heyvan qurban kəsiləcək və Talış kəndində yaşayan 20 ailəyə paylanılacaq. Bir daha bayramımızı təbrik edirik. Talış kəndindən işğaldan azad edilmiş Talış kəndindən Qurban Bayramı ilə bağlı biz məlumatlar çatdırmağa çalışdıq. Buyurun, söz yenidən sizdədir.